Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalında məktəbə yaxın 4 mərtəbəli binanın 3-cü mərtəbəsində 72 kvadrat metr sahəsi olan klassik 2 otaqlı yerçəkən mənzilimiz çıxıb satışa. Biz hal-hazırda mənzilimizin giriş hissəsindeyik, koridor hissəsində giriş qapısıdır, gördüyünüz qapı. Mənzilimiz yeni təmirdən çıxıb, qazda su işığı daimidir, sənədi qopçadır. Marşrut düz binanın önündən keçir. Məktəb, bağça, marşrut, marketlər yaxınlığında yerləşir. Bu da isə mənzilimizin qonaq otağıdır. Və mənzilimizin qonaq otağıdır. Otaqlar genişdir. Qonaq otaqlar gördüyünüz kimi genişdir. Klassik iki otaqlıdır. Qonaq otağından balkona çıxışı da var. Gördüyünüz kimi. Balkonudur. Qeyd etdiyim kimi qaz, su, işıq daimidir. Sənəd qopçadır. Məktəbə çox yaxındır. Burada isə yerləşir mənzilimizin mətbəxi. Mətbəxdən də balkona çıxışı var. Geniş santar qovşağı var. Kominin yerini görürsünüz balkonda. Qadın sayğacı da balkondadır. Və keçək yataq otağımıza, yataq otağında göstərim sizə. Burası yataq otağıdır. Geniş yataq otağı var gördüyünüz kimi. Yani geniş mənzildir. İki otaqlıdır. Geniş mənzildir. 72 kvadrat metr sahəsi var. Yaxşı da qiymətə satılır. Mənzil cəmi 56.000 manata satılır. Real alımlara endirim olacaq. Əlavə nə sualınız olsa linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmaq, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.